Salam, əziz və hörmətli Səngər TV izləyiciləri, xoş gördük hər birinizi. Hərbi qulluqçuların pensiya təminatı haqqında qanunun bərpa olunması üçün mübarizə apardığımız bir dönəmdə 15 mindən yuxarı veteran adı gözləyən döyüşlərimizin haqq səsini ictimailəşdirdiyimiz bir vaxtda bugün dövriyəyə belə yerində olmayan, yeri olmayan, heç kimin arzulamadığı bir dezinformasiya buraxıblar bütün mətbuata. Mətbuat deyiləndə dəyərli izləyicilər, mən özüm də mətbuatam, amma özüm Azərbaycan mətbuatını qəbul eləmirəm. Mətbuat marifləndirməlidir, mətbuat araşdırma aparmalıdır. Yəni bu günləri mətbuatı da elə bir vəziyyətə salıblar ki, mətbuatın araşdırma gücü yoxdur. Mətbuatın həqiqəti demək gücü yoxdur deyə o gücü alıblar əllərindən. Hamısı da özlərinin şəbəkələşmiş mətbuatı var. İnsanların haqq səsi elə boğulur qalır. Çox təəssüf olsun ki, bu günləri hərə bir bu da bir xəstəlikdir. Məsələn, bəzən mənə deyirlər ki, bir TV açmaqdırır, sayt açmaqdırır. Deyirəm, nə ilə məşğul olsun? Nə bilim, tutaq ki, şəhid ailələri ilə bağlı, qazilərlə bağlı. Baxıram ki, insanın bu halda bilgisi yoxdur. Amma həvəsi var. Həvəs başqa, savad başqa. Baxın, bu boyda mətbuat qazinin, hərbçinin, orduda olanın, ehtiyatda və istifada olanın problemlərin yetərincə işıqlandıra bilmir, güc yoxdur. Yenə deyirəm, azad mətbuat Azərbaycanda çox azdır. Demirəm, yoxdur, var, azdır. Bu qədər yığılıb problemləri həll etmək iqtidarında da deyirlər. Yəni, xüsusi olaraq mətbuatı bu günə salıblar. Əvvəl siyasi şovlardı, indi musiqi şovları ilə insanları bilirsiniz, o efirlərdə təsəvvür edin ki, mən ağrıyıram. Mən özüm də mətbuatam, dəyərli izləyicilər. Amma baxıram, insanları nə qədər aldadırlar. Hər bir evə televiziyalarda, hər bir evə yalan ayaq açır televiziyalardan. İnsanlar o şovlara baxır, artıq xəstəlik. Bəzən deyirlər ki, bu panikata xəstəlikləri yaranıb. Qadınlarda da var, kişilərdə də var. Baxırsan, həyacanlı, o qədər həyacanlı verilişlər, adı üstünə 5-in də, 10-un da qoyurlar, bir senari hazırlar ki, tək insanların fikri sosial problemlərə deyil, öz problemlərinə deyil, yönəlsin, tutaq ki, hansısa bir kiminsə verilişinə. İndi kimlərsə tanıyırsınız, indi durub buradan açsaymaq, onsuz da o qədər düşmən qazanırıq ki, bu bir deyil, iki deyil. Düzdə qorxmuruq. O boyda nazirləri tənqid edirik. Yəni, tənqid, haqlı tənqid edirik. Dövlətçilikdən ötürü, müstəqillikdən ötürü, suverenliyimizin qorunmasından ötürü. Bugün qazilərlə bağlı dəyərli izləyicilər. Problem yaranıb. Haradasa iki nəfər qazi göyə ev tikdirirlər, neynirlər. Əvvəla, mən sizə etiraf edim ki, məsələn, mənə dəfələrlə videolar göndəriblər ki, bir dəstə deyək ki, qazidir, gedir kiməsə himayədarlıq edib, hansısa icra başçısının icazə vermədiyi yerdə qeyri-qanunu ev tikməyə. Mən o verilişləri, o videoları vermirəm efirə. Qazi özün qazi kimi aparmalıdır, qəhrəman özün qəhrəman kimi aparmalıdır, əskər əskər kimi, hər kəs, jurnalist jurnalist kimi və sözü gedən məsələ ilə də bağlı bu günləri bütün bax o tənqid etdiyimiz nazirliklər hərəkətə keçib əllərində olan saytlarla, efirlərlə hücuma keçirlər ki, ay millət, baxın, qazilər budur, bunlar qazi deyil, bizdən də tələb etdikləri pullar haqları deyil. Cəmiyyətə belə sırmaq istəyirlər. Əslində bunun günahı, əgər o qazilər, veteranlar hansısa bir təşkilatda formalaşsalar, o dırnaq arası qazilər özləri
əsl o qazilər tərəfindən cəzalandırırlar ki, bizim adımıza xələl gətirmə. Biz ac susuz qaldıq Şuşaya qədər, günlərlə, aylarla, həftələrlə ac susuz qaldıq, mərd qaldıq. Kişi kimi döyüşdük, kişi kimi qayıtdıq. 5 manat, 3 manat pulun əsiri deyilik biz. O qürur var, ad var. Belə qazilərimizdə çoxdur, məğrur. Amma bu günləri çox təəssüflər edirəm ki, elə bir ad formalaşdırırlar ki, qazi adından. Mən çox üzr istəyirəm. Mən həyacan təbirli bir çıxışlar elədim, yazılar verdim ki, ki, xüsusi təyinatlı qüvvələrin formasını elə insanlar geyinir, ərinə küçələrə çıxırlar ki, o adamın şəxsiyyəti yoxdur. Da, mən efirdən demirəm, da, bir ardabır gözləyirəm. Burada bizim anabazlarımız baxır, dəyərli insanlar baxır, hörmətli yol keçmiş, ziyalısı da var, ziyalı olmayan da var, fəhləsi də var. Fərqi yoxdur mənim üçün. Mənim üçün Azərbaycanın rütbə fərqi yoxdur, vəzifə fərqi yoxdur mənim üçün. Ona görə biraz etik qaydalara rəğmən demirəm. Elə insanlar geyinirdi ki, o insan şəxsiyyət deyil. Başqa yolun yolçulardır. Bunlara məqsədi bu formanı gözdən salmaqdır. Və bu günlərdə qazilərlə bağlı və hətta mən ötən verilişlərimizin birində dedim, nə bilim, bir ara gətirirlər gündəmə ki, 3-4 nəfər gedibdi, hansısa restoranda oturubdu, yeyib içib şot verməyə bilər ki, biz qaziyik. Ona elə bir don geyindirdilər və ona elə bir adamlar çıxartdılar, hətta içərilərində ancaq öz şeylə məşğul olmayan bir neçə polkovnik vardı, onlar da çıxdı ki, bəs belə olmaz. Amma əslində onlar yüzlərlə, minlərlə insanın problemlərini danışmaq əvəzində bayağı mövzulara gəldilər, qondular. Əslində, məqsəd odur ki, 44 günlük qələbə qazanan Azərbaycan ordusu gözdən salmaq, ləkələnmək. Qazisində, əskərində, xidmətdə olanında, ehtiyatda olanında, istifada olanında məqsəd budur. Yaxşı, iki qazi ilə bütün 92-dən, 93-dən ta bugünə qədər olan qaziləri niyə gözdən salırsınız ki? Elə bir hücuma keçiblər ki, bütün qazilər belədir. Dəyərli izləyicilər, bəzən tədbirlərdə olur ki, məsələn, qazilərdir, başa düşürük, müəyyən bir qrup tərəfindən idarə olunur. Və o özü bilmir hansı məqsədlərdən ötürü bunu istifadə eləmək istəyirlər. Elə insanlar var ki, qazi adından istifadə edir. Saxta qazi olmur. Var, ya qazi olur, ya da olmur. O addan istifadə eləyənlər var. Bax, onun da bu qazilərə nailiyyəti var. Onları tutub zərərsizləşdirmək hüquq mühafizə orqanlarının işidir. Adam gedib müstəqilliyimizin uğrunda, dövlətçiliyin uğrunda canından keçib, ayağını itirib, güllə alıb, yara alıb. Hər gün yuxularında itirdiyi ayağı axtarıb tapır. Hər gün itirdiyi qolun axtarıb tapan qazilərlə bu qaziləri eyniləşdirməyin. İmanınız olsun, Allahınız olsun. Onların adını qoyun, qazi adından istifadə edən dələduzlar, əgər elə bir varsa. Axı, niyə siz o qazilərin yarasını incidirsiniz? Qaysaq bağlamayıb hələ olan. Bax, ona görə də həmişə keçən dəfə burada Polkovnik Üzeyir Cəfərov da bir təklif irəli sürdü ki, təşkilatlanın. Əgər haradasa bir qazi adından istifadə edən varsa, dərhal bilinsin ki, mərkəz var da, o mərkəzdə. Amma bilirsiniz, dövlət özü də nədənsə bu qazi adından qorxur mu, çəkinir mi, eyni təşkilatda birləşdirmək istəmir. Şimdi, valla, bu insanlardan, döyüşən adamdan sənə heç vaxt zərər gəlməz, dövlətçiliyə xələl gəlməz. Dövlətçiliyə xələl gətirənlərdir. Vətəndaşları dövlətdən incik salanlardır, dövlətə təhlükə olanlar. Dəyərli tamaşaçılar, bugün sizə
ehtiyatlı olan polkovnik leytenant Tahir Şahveladov'un yazdığı bir yazını diqqətinizə çatdırmaq istəyirəm. Elə o da eyni mövzu ilə bağlı yazıb. Mən rastlaşdım, dedim ki, deyim sizə, siz də biləsiniz. Mən çalışıram ki, bu tanımış, savadlı insanların, zabitlərin də bir açıqlamalarını sizə çatdırım. Çox təəssüflər olsun ki, onlar da azdır. Ya var, mən tanımıram, ya da ki, yoxdur. Amma yoxdurun üzərində dayanıram mən. Biraz yazın, çox xahiş edirəm. Yəni, mənlə danışanlar çoxdur, bilirəm. Bunların içində o qədər savadlı var. Məndən də savadlıları var. Təsəvvür edin ki, vəziyyət o qədər pisdir, o qədər problemlər var. Məsələn, bir şəhid atası, yəqin ki, gedəcək, sabah efirə gedəcək. Elə problemlərdən danışır ki, məsələn, mən valla utanıram onları efirə verməyə. Çəkinirəm. Nədən çəkinirəm? Abrımdan, Azərbaycanın abrından, həyasından çəkinirəm ki, şəhid atası ilə gizlənpaç oynayırlar, ha kişi. Və bunları da ki, bilirsiniz, bir dənə məqsəd var ki, bunları bir-bir adlarla deyib, rüsva eləmək, qoy cəmiyyət tanısın bunları. Hətta şəhid atası ilə, ha kişi. Yəni, bilirsiniz ki, bunlar xüsusi həssas qrupdur, Cənab Prezidentin diqqətində olan ailələrdir. Ehtiyatda olan polkovnik leytenant Tahir Şahveladov yazır. Hərbi qulluqçuların uzun zamandır hərbi qulluqçuların ehtiyatda və istefada olan zabitlərin, əlillərin və digər mənsubların bu ordu ilə bağlı digər insanların adına xələl gətirməklə bəzi çabalar var. O çabalardan yazın. Yazır ki, uzun zamandır ki, ordu mənsublarına qarşı hibrid müharibəsi davam edir. İçimizdəki düşmənlər qələbəmizdə barışmaq istəmirlər. Ən azın azalıqsı odur ki, müəyyən media mənsublarda ordu mənsublarına qarşı açılan müharibədə alata çevrilirlər. Bəs mən də onu deyirəm də. Yəni, bu media mənsubları və medialar, o hansı ki sizə qarşı o çirkin kampaniyada iştirak edirlər, elə o məmurların pulu hesabına maliyyələşir də, istənilən insana ləkəlirlər, istənilən insana çamur atırlar, istənilən ən üzr istəyirəm, axmaqın axmaqında gətirib ulduz edirlər, gözlərinizi mazol edirlər. Qazi və veteran döyüşlərimiz də bu müharibədə öz nəsiblərini alırlar. Cəmiyyət tez-tez onlara qarşı da aparılan çirkin kampaniyaların şahidi olur. Əgər xatırlayırsınız da, vətən müharibəsində az bir zaman keçdikdən sonra bir neçə nəfər veteran döyüşçü şəhər yeməkxanalarının birində onlara təqdim edilən şişirdilmiş hesaba öz etirazlarını bildirmişlər. Amma bu mediada qərəzli olaraq onların hesab vermək istəmədikləri kimi səsləmişdi. Hesab məsələsində hər bir veteranın hər zaman etiraz etmək hüququ var və bu veteranlar emosiyalara qapılıb. Müharibə iştirakçıları olmalarını söyləmişdilər. Bunlara qarşı belə münasibətin doğru olmamasını restoran sahibinə bildirmişlər. Yəni, qələmə verildiyi kimi burada hesab verməkdən imtina halı olmamışdı. Sabahsız gün bütün media vasitələri veteranların restoranda öz başına alınan bütün ölkəyə car çəkmişlər. Hətta yeri, yurdu və məqsədi bilinməyən bir ehtiyatda olan hərbçilər birliyinin polkovniki ağız dolusu bu haqda ağlına gələni də yazmışdı. Amma ordu pensiyalarına qarşı əsassız qəbul edilən qanun layihəsi haqqında o polkovnikin bir kəlmədə etiraz etdiyini eşitmədim. İki il keçməsinə baxmayaraq 12 min döyüşçü hələ də veteran adı ala bilmir. Yenə də o polkovnik və əksər media mənsubları hər zaman olduğu kimi susluqlarını qoruyurlar. Susqunluqlarını qoruyurlar. Bax, dəyərli izləyicilər, vallahi, billahi, bundan qabaq mən səsləndirdiyim fikirlər var. Bax, indi bu üst-üstə düşdü, bax, bu Tahir Şahveladovdan. Vallahi, billahi, indi oxudum mən. Yəni, bax, görürsünüz, fikirlərimiz üst-üstə düşür. Mən efirdən də bunu demişdim. Baxa bilərsiniz, yəni, daimi izləyicilər bilir
ki polkovnik belə birisi. İndi o polkovnikdən də bağlı bilmirəm. Məsələ yeri gələndə açıqlama verəcək. Nəyinə bilirsiniz, bu polkovnik danışmalı idi veteranların hüquqları ilə bağlı. O qədər problem var, amma kafe səhviyyəsində danışmamalı idi. Etiraz, hər kəs etiraz edə bilər. Restoranlar var. Məsələn, dəyərli izləyicilər, sizə açıq buradan bir etiraf edin. Bir nəfər mənə zəng vurmuşdu ki, filan restorana, məsələn, polis girib, vergi girib, cərimə eləyib, hüquqi müdafiə elə. Dedim, hansı? Dedi, məsələn, filan restoran. Dedim, mən orada nə vaxtsa oturmuşdum, onların qiymətləri ərşə çıxıb. Mən müdafiə eləmərəm onları. Onlar hər gün cəmaatın cibinə girir. Vergi ilə də polis gedib onları yoxlayıb, nəsə bir günahı olub, olmayıb, cərim eləyib, dünəndən cərim eləsin. Mən elə bir insanı müdafiə eləyirəm ki, cəmiyyətə xeyri dəysin, cəmiyyətə onu təqdim eləyəndə cəmiyyət məni tənqid etməsin ki, Aqil Alışov bu günləri bizim ona baxmağımızdan istifadə edir, kiminsə hüquqlarını müdafiə etsin, sırayır bizə. Əlbəttə, hamı deyərdir, hamı hamını tanıyır. Dedim, qal orada 400 manat, 500 manat, 4 nəfərdən, 5 nəfərdən şot alırlar, hesab alırlar. Mən onu müdafiə eləyərəm. Polis girib ondan nə alıb? Laf belə düz eləyib alıb. Vergi girib onu cərim eləyib, düz eləyib alıb. O hər gün o hərəkətləri eləyir. O polislə, vergi, nə bilim, 6 aydan bir gedibdir, düz eləyib onu. Və elə bir restoran ki, o niyə yadımda qalmışdı? Müharibə təzə qutaranda bir 4-5 qazi gedib orada çay içməyə, deyiblər yer yoxdur. Və mənə bir nəfər dedi ki, dedi, çox pis oldum. Deyir, əsaya söhkənə, tel gülə-gülə dedi ki, nətər oldu, Qarabağda bizə hər yerdə yer tapıldı, bu restoranda bizə yer tapılmadı. Yəni, baxıb ki, qazidir də, mən buna qiymət oxuya bilməyəcəm. Məsələn, çay içəcək 1 saat, 2 saat otaqlar, nə bilim, başqasını dəvət eləyə bilməyəcək, məşğul edə bilməyəcək. Bir dəfə eləmədim. Deyim, gündə onu, mən biləm ki, açıq deyirəm ki, hətta rüşvət belə girib ondan alırlar ki, mən müdafiə eləmərəm. Onsuz da sən gündə cəmaatın cibinə girirsən. Hesabı gətirsə 400 manat, 500 manat, 700 manat. Özü də elə fırıldaqlıqlarla da bir set qurublar. Bilirsiniz, o qədər problemlər var ki, dəyərli izləyicilər. Mən fikirləşirəm ki, bir gün bir tam başqa bir mövzundan danışaq. Tam, hər kəsi də nə özümü yükləmək istəmirəm bu problemlərlə, nə sizlərin beyninizi yükləmək istəmirəm. Biraz nə bilim, Marsdan danışaq, bu qlobal istiləşmədən danışaq, yer kürəsi ilə bağlı niyə vəziyyət havalar belədir, niyə insanlar hələ də donur, üşüyür. Son vaxt belə hadisələr nə vaxt olub Azərbaycanda? Bilirsiniz, biraz beynə də istirahət vermək lazımdır. Necə hər gün eyni yeməyi yemirsiniz ki? Cürbəcür yeməklər yersiniz də, hər gün eyni şey, ən dadlı nə varsa, hər gün səhər, gün orta axşam ver, bezirsən. Və beyin də elədir də, beynə də bir istətərdir, hər gün problemli informasiyaları yükləmək olmaz. Beləliklə, davam edirəm. Polkovnik Leytenant Tahir Şahvaladov yazır. İndi də 2 nəfər saxta qazi aşkar ediblər, ay haray, bütün ölkəyə səs salıblar. Yəni, baxın, ha, qazilər hamısı doğru deyil, saxtalar da çıxır. 2 saxta qazi dırnaq işarəsində haqqında bütün media, bütün sosial şəbəkələr yazır, onları ifşa edir, cəmiyyətdə qazilər haqqında xoşagəlməz rəylər yaradırlar. Amma vətən müharibəsindəki 14 min qazinin ən azı yarıdan çoxu indi problemlə üzləşib. Əlillik qrupları və sığorta haqlarını ala bilməmə, əlillik müavinətlərinin kəsilməsi, müalicə və məişət qayğıları ən öndə gələn problemlərdir.
Nədənsə bu problemləri işıqlandırmasına kütləvilik hiss olunmur. Saxta dırnaq işarəsində qazilərin ifşasındakı canfəşanlıq bu problemləri işıqlandırmasına müşahidə edilmir. Düzdür, saxtalar ifşa olunmalıdır. Su istifadə halları var. Amma saxtaların təbliği və ifşası əsl qazilərin təbliğini üstələməməlidir. Cəmiyyətdə qazilər haqqında mənfi rəylərin alt şuurlarda formalaşmasına xidmət etməməlidir. Və döyüşçilərimizin cəmiyyətdə təbliği ən müsbət tərəfdən aparmalıdır. Daha böyük, narahat edici problemləri kənara qoyub, cılız məsələlər böyüdülməməlidir. Qazilərimizin işıqlandırmalı vacib problemləri həddən ziyadə çoxdur. Zamanında qərəzsiz olaraq öz işinizi yerinə yetirsəydiniz, yəqin ki, qazilərimizin problemləri çoxdan öz həllini tapardı. Baxın, bax bu günləri əsas qazilərlə problemi nədə tapırlar, dəyərli izləyicilər? Bu ev tikintiləri ilə bağlıdır. Mən deyirəm, bəzən, məsələn, mənə də elə bir videolar göndərirlər ki, məsələn, qazi, 3-4 nəfər qazi gedir, haradasa ev tikməyə, kimsə ev tikir, hə, biz buradayıq. Mən elə videoları efirə vermirəm. Ola bilər, məsələn, mən yenə də deyirəm, mən tamaşaçının mənə inamı var və siz mənə baxırsınız, sizin mənə inamınız var. Mən sizin inamınızdan su istifadə edə bilmərəm. İnam var, ya intellektimə görə baxırsınız, ya düz danışan baxırsınız, ya yalan danışan xoşuz gəlir baxırsınız. Əslində, o hər kəsin informasiya inamına görə üst tutduğu bir yer var, qiblə var. Mənim tutaq ki, səhiyyə ilə bağlı inandığım bir qiblə var və istiqamət var. Hüquqi qanunlarla bağlı bir ünvan var. Ünvan deyək də, ünvan. Əgər o ünvanda sən yanılırsansa, sən o illərə təəssüf edirsən. Ola bilər, insanlar yanlış ola bilər, kimsə yanlış bir... Məsələn, mənə rəsmi məlumatlar gəlir, deyirəm, tamaşaçılara deyirəm ki, Müdafiə Nazirliyi məlumat yayıb ki, filan vaxt veteranlıq veriləcək, 5000 verildi, qalır 7 deyil, çoxdur deyirlər, sözü deyirlər, özləri üçün deyirlər. Və bunu da filan vaxt deyirlər. Bəzən deyirlər ki, bəs demişdiniz ki, bu vaxt verir. Mən demirəm, mən istinad eləyirəm. Əgər mən buradan proqnoz verirəmsə, Aqil Alışov olaraq, yəni müəllif hüququ olaraq o informasiya mənimdirsə, məsuliyyəti onda daşıyıram. Amma deyirəm, bəzən məsələn mənə deyirlər ki, bəs filan informasiya var. Həmən informasiyanı həqqili düzdür, düz deyil. Deyirəm ki, onu mən dəqiq deyə bilmərəm. Çünki onun kökünü mən bilmirəm. Və yaxud da. Nəysə, uzun sözün qısası, dəyərli izləyicilər, inam məsələsi var. Bu qazilərlə də bağlı, nəinki qazilərlə bağlı. Mən buradan bir gələcəkdə çox iğrənc bir hadisələrin baş verəcəyinin anonsunu verirəm və imzamı qoyuram. Şəhid ailələrini də gözdən salacaqlar. Qaziləri də gözdən salacaqlar. Bütün iğrənc əməllərlə çalışacaqlar ki, onları gözdən salsınlar. Çünki bizdə də mental olaraq uzun zaman-zaman, bəzən görürsən ki, bizdə bir görürsən ki, millət yığılışıb oran. Hə, kimsə maşın qəza keçirdi. Hamı boylanır. Kimsə oradan salama çıxanda belə köl peşmar adam qayıdır ki, o istəyir ki, orada bir faciə olsun da tamaşa eləsin. Bilirsiniz, adi bir, mən bunu niyə misal çəkdim, onu da deyim də, biraz tamaşıya meyilli. Bir tutaq ki, şəhid ailəsi ilə, qazi ailəsi ilə, veteranla, qəhrəmanla bağlı bir şov düzəldəndə hamı axışır ora. Amma fikirləşmir ki, bəlkə o adam dəlir, bəlkə bunun şəxsi qərəzliyi var. Bir araşdırma lazımdır. Sənin də bir oxucu olaraq, tamaşaçı olaraq bir araşdırman olmasındır. Hər deyilənə inanmaq olmaz. Və başlayıblar o tədbirlərdə, məsələn,
Şehit ailelerin yığırlar, şehit ailelerin adından pul topluyorlar. Bəzən baxırsan ki, nə bilim, hər anın əlində bir kamera, bir mikrofon gedir şəhid ailələrinə, şəhid ailələrinə qayğı gedib şəkil çəkdir, sosial şəbəkələrdə paylaşmaq deyil. Mən qaçıram belə şeylərdən. Bəzən olur təsadüfən o şəhid ailələrinin tədbirləri ilə bağlı, o adla bağlı törənlərə gedirəm, 200 nəfərə, 300 nəfəri. Vallahi belə baxıram oradakı gedən proseslərə, hesabatdır. Bunlar hesabatdır. Bu demək deyil ki, sən şəhid ailələri yığasan bir yerə, tədbir, kimisə çağırasan, müğənni çağırasan və müğənniyə pul verəsən və o pulu da gedib hansısa bir təşkilatdan alasan, hansısa bir icra başçının qapını döyəsən ki, belə mən dəyərli izləyicilər, biraz təvazökardan uzaq olsun, hər hansı bir rayona gedəndə belə mən qaçıram o rəsmilərlə, nə bilim, polis rəisi ilə, prokurorla, icra başçı ilə görüşməkdən. Yəni mən heç vaxt görüşmürəm onlarla ki, oturub bunlarla bir stəkan çay içə bilərəm. Və mən oradan gələn şəhidləri işıqlandıra bilmərəm. Ona görə də mən belə rəsmiyyətçilikdən qaçıram. O ki qala, bax bu elə adamlar var, gedir orada nə bilim falan kəs, mənə pul verir, şəhid ailələri ilə bağlı falan tədbir keçirəcəm. Vacibdir o tədbir. Sən ki, şəhid ailəsinin uşağının təhsili ilə maraqlan, bir məktəbdə gör neçə alır, qiymətləri nədir, yaxşı oxuyur, pis oxuyur. Şəhidin atası ilə, anası ilə görüş, qardaşı ilə görüş. Yəni, gələcəkdə bu məmurlar ki var ordunu, qılınc, əllərində qılınc gələr ordunun üstünə, o qazini də gözdən salacaq, şəhid ailəsi də gözdən salacaq və sabah haqlı olaraq bir şəhid ailəsinin, qazi ailəsinin problemlərin işıqlandıranda tamaşası deyəcək, iki gün bundan qabaq baxmışdıq da, bunlar saxtadır, bu qazi saxtadır. Saxta qazi olmur. O qazi adından istifadə halları var, istifadə eləyənlər var. Buna görə də məsuliyyət təkcə bir nəfərin, məsələn mənim öhdəmə buraxmaq olmaz ki, jurnalistəm araşdırıb tapacaq. Tamaşası məsuliyyəti də var. Vətəndaş məsuliyyəti də var. Vətəndaş ayıqlığı, tamaşası ayıqlığı olmalıdır. Ona görə də diqqətli olmaq lazımdır, dəyərli izləyicilər. Veteranlıqla bağlı dünən də çoxlu zəylər oldu, dəyərli tamaşaçılar, dəyərli izləyicilər. Aranızda veteran adı ilə bağlı narahat olanlar var. Hətta bizə zəylər çox olubdur, rayonlardan, bölgələrdən. Narahat analar var, bax, zəy vururlar. Övladları ilə bağlı, Neftçaladan zəy vurub, heç adları da yadımda deyil. Veriş vermişdik, övladı bayrağa bürünüb. Qərargah rəisi Kərim Vəliyev, polkonik, general polkonik Kərim Vəliyev təqdim edib. Bax, o ana hər gün zəy vurur, narahatdır. Çaxırlıdan, yenə deyim, adları yadımda deyil, Masallıdan zəy vurublar. Və sadəcə olaraq bunlar ruh düşkünlüyü yaranıb bu insanlarda. Qusardan zəy vururlar, Xaçmazdan zəy vururlar, əskərlər zəy vurur, döyüşçülər zəy vurur, ordudan zəy vururlar. Bunlar yenə əvvəlki dediyimə gəlirəm, deyirlər, araşdırırlar, təqdim ediblər, adları veriləcək, amma o pullar hesablanar, yəni o kart ki veriləcək sizə, demək, yanvar ayının birindən hesablanacaq. Onsuz da bir ili yedilər. 2022-ci ilin bir ilinə qədər yedilər. Görün, bunlar nə gündədirlər? Nəinki mənim sənin cibinə gözlərini dikiblər. Ölümdən qayıdan qazinin bir illik pulunu bunlar yedilər. Ki, bir ilin pulunu, o ölümdən qayıdı, bəlkə. Bəlkə də o 10 manat tapa bilmir, bir dərman alıb. Nə qədər qazilər var, psixoloji problemləri var. Gedib onu müalicə eləməlisən. Qazidir, gəlir, dərdindir. Təzə bir şey tapırlar, deyilər ki, şeydir, psixoloji problemi var. Psixoloji problemin sənin var. Sən o qazini dinləyə bilmirsən.
bir kabulda adam kimi danışa bilmirsiniz. Buna göre de siz təşkilatlanmaq lazımdır, birliklər olmalıdır. Xüsusi bunlar dərdləşməlidir. Danışa-danışa, dərdin danışa-danışa yüngülləşməlidir. Kimlə danışacaq? Məmurla danışacaq. O nə qanır, döyüş nədir? Odun alovun içindən çıxıb bu öz həmkarlarını tapmalıdır. Bir rayondan digər rayona bir görüşlər olmalıdır. Və bu kimi o qədər təkliflər var, indiyə qədər mən səsləndirmişəm. Dəyərli izləyicilər, dəyərli tamaşaçılar, yəqin ki, mənim bugünkü verilişimdə məqsəd, məram sizə bəlli oldu. Çalışın heç vaxt. Qazi, hərbi qulluqçu, ehtiyatda və istifadə olanlar hamısı, orduda olanları dövlət qorumalıdır, vətəndaşlar qorumalıdır. Bu, hər kəsin borcudur. Ona görə də Azərbaycan ordusunun demək olar ki, qələbəsini həzm eləməyən qüvvələr var. Bax, indi efir gedə-gedə bu səsi eşidirsiniz. Bizim çox sevimli, dəyərli qardaşımız, biz özümüzə arxa güvənc yeri bildiyimiz Türkiyə hərbçiləri, Türkiyə dövlətindən gələn nümayəndələr, bilirsiniz, burada bir tədbir olacaq, çox hörmətli cənab Ardoğan gələcək, bizim cənab Ali Başkomandanla birgə tədbirdə iştirak olacaq. Azərbaycan böyük bir statuslu ölkəyə çevrilir, söz sahibinə çevrilir və o söz sahibini ağızda boğmaq istəyirlər. Bax, o qüvvələrdir. Bax, mən danışa-danışa, siz mənə baxırsınız, qulaq açırsınız və o qırıcı təyyarələrin səsini dəyişdirirsiniz. Baxın, yəni deyir söz vaxtına məqam, eynilik var da, mövzu ilə baxın, Allah da şahiddir. Bən hətta o səslə izah edirəm ki, o səs bizə layla kimi gəlir. Adətən təyyarələr gedəndə adamın baş beyni dolur da, əsəf filan, amma o qırıcılar ki, Azərbaycan səmasında, Bakı səmasında dövrə vururlar, o layla kimi gəlir bizə. Şəxsən mənə layla kimi gəlir. Və o anonsdur. Azərbaycanın regionda söz sahibi olmağının bir daha təsdiqidir. Və biz o təsdiqi qorumalıyıq. Dəyərli izləyicilər, xahiş edirəm, verilişimizi paylaşın, kanalımıza abunə olun. Paylaşın ki, çoxlu insanlar izləsin bu verilişi. İnşallah sizlə sağollaşıram. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, qalın.